Mərkəzində 10-cu Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər sərgisi öz işinə başlayacaq. Bu barədə bugün keçirilən mətbuat konferansında məlumat verilib. Bildirilib ki, İTEKA Kaspian şirkətinin təşkil etdiyi bu sərgidə dünyanın 24 ölkəsindən 260 şirkət iştirak edəcək. Bu da ötən ilki iştirakçıların sayından 25% çoxdur. Sərgidə ziyarətçilərin bu dəfə müxtəlif yeniliklər və sürprizlər gözləyir. Hətta sərgidə lotereya da oynanılacaq. Sərgi çərçivəsində həm də müxtəlif seminarlar və təqdimatların keçirilməsi də nəzərdə tutulur. Beynəlxalq sərgi çərçivəsində həm də 2-ci Ümumrespublika daxili turizm sərgisi də keçiriləcək. Sərgidə ölkəmizin turizm potensialı nümayiş olunacaq. Daxili turizm sərgisinə toxunaraq mən qeyd edərdim ki, 15 rayon təmsil olunub həmin sərgidə. Yəni ki, Azərbaycanın regionları ən turizm sahəsində daha da çox inkişaf etdirilmiş hələlik rayonlardır. Bakı şəhəri 15 rayondan təqribən 83 otel və otel kompleksləri iştirak edirlər həmin o daxili sərgidə. Sabah Bakıda 10-cu yubiley Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər, eləcə də 2-ci Ümumrespublika daxili turizm sərgiləri işə başlayacaq. Sərgiyə dünyanın 24 ölkəsindən 260 şirkətin qatılması gözlənilir. 10-cu yubiley Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər sərgisi ötən illə müqayisədə bu il ekspozisiya sahəsini 25% genişləndirib. Bu isə o deməkdir ki, bu dəfə iştirakçıların sayı daha çox olacaq. İştirakçıların təxminən 50%-i sərgiyə ilk dəfə qatılır. Şirkətlər 61 istiqamət üzrə ekspozisiyalarını təqdim edəcəklər. Ziyarətçilər unudulmaz səyahət proqramları və turizmin müxtəlif istiqamətləri ilə tanış ola biləcəklər. Ümumiyyətlə, Azərbaycanda keçirilən sərgilər fərqli olur. Məsələn, bir neçə ay əvvəl Moskvada belə bir sərgi keçirilmişdi. Orada yalnız xarici şirkətlər təmsil olunurdu. Azərbaycanda isə yerli turizm üstünlük təşkil edir. Bu, sərgiyə marağı daha da artırır. Yubiley sərgi çərçivəsində daxili turizmin potensialını əks etdirən Respublika daxili turizm sərgisi də təşkil olunub. İştirakçılar regionlardakı istirahət zonaları, sanatoriyalar və mehmanxanalar haqqında ətraflı məlumat əldə edə bilərlər. Sərgidə müalicə turizminə də diqqət ayrılıb. Müxtəlif sanatoriya və kurortlarda istirahət etmək üçün kupon belə əldə etmək mümkündür. Daxili turizm sərgisinə toxunaraq mən qeyd edərdim ki, 15 rayon təmsil olunub həmin sərgidə. Yəni ki, Azərbaycanın regionları ən turizm sahəsində daha da çox inkişaf etdirilmiş hələlik rayonlardır. Bakı şəhəri 15 rayondan təqribən 83 otel və otel kompleksləri iştirak edirlər həmin o daxili sərgidə. Bundan başqa peşəkar ziyarətçilər üçün seminarlar və təkmilləşdirmə kurslarının da təşkili nəzərdə tutulur. Sərgi işini aprelin 30-una dək davam etdirəcək. İlqar Qulusoy, Elman Əliyev, Lider TV. Xarici turist səfərlərinin bahalaşması isə Azərbaycanda daxili turizmin inkişafına səbəb olacağı bildirilir. Mehmanxana biznesi bu özəl sektordur və onların dövlət olaraq onların işlərinə, qiymətlərinə müdaxil etmək biraz yəqin ki düz olmaz. Hər otel öz işini özü planlaşdırır. Yəni ki, əgər oteldə boş yerlər varsa və həmin boş yerlər dolmur, o istər-istəməz o qiymətləri salır aşağı. Mədəniyyət və Turizm Nazirliyinin şöbə müdiri Aydın İsmiyevin sözlərinə görə bəzi xarici ölkələrlə müqayisədə Azərbaycanda turizm qiymətlərinin yüksək olması obyektlərin azlığı ilə əlaqəlidir. Amma bu da müvəqqəti xarakter daşıyır. Belə ki, digər ölkələrlə müqayisədə Azərbaycanda turizm yeni sahə hesab olunur. İnfrastruktur inkişaf etdikcə otellərin sayı da çoxalacaq və qiymət dəyişikliyi müşahidə olunacaq. Türkiyədə 1963-cü ildən turizm sahəsi inkişaf etdirilir. Dubay kimi ölkədə 1500-2000-ə yaxın otel var. Azərbaycanda hal-hazırda 500-ə yaxın otel fəaliyyət göstərir və əlbəttə ki, yay mövsümü zamanı regionlarda yer çatışmamazlığı müşahidə olunur. İlbə ildən o otellərin sayı da
çoxalacaq. Otellərin sayı çoxalarkən əlbəttə ki, qiymətlər də yavaş-yavaş düşməlidir aşağı. Yeri gəlmişkən sabah Bakıda 2-ci Ümumrespublika daxili turizm sərgisi işə başlayacaq. Sərgidə ölkənin 15 rayonundan 83 otelin iştirak edəcəyi nəzərdə tutulur. Ayrıca stendlə Bakıda bu il açılışı nəzərdə tutulan 6 5 ulduzlu mehmanxana və Qusar qış kompleksi təmsil olunacaq. Eyni vaxtda keçiriləcək 10-cu turizm və səyahətlər sərgisində isə 24 ölkədən 230 şirkətin iştirakı gözlənilir. Gülçin Qədirova, Polad Orucov, ANS. 2011-ci ilin Azərbaycanda turizm ili elan olunması çərçivəsində təşkil olunacaq sərgidə dünyanın müxtəlif ölkələrindən 200-dən çox şirkətin iştirakı gözlənilir. Sərgi çərçivəsində ötən il olduğu kimi bu dəfə də Ümumrespublika daxili turizm sərgisi keçiriləcək. 18 regionundan təxminən 100 şirkətin qatılacağı sərgi ölkəmizin regional istirahət zonalarını, sanatoriyaları və otellərini tanıdacaq. Səyahətlər həmçinin 2-ci Ümumrespublika daxili turizm sərgiləri keçiriləcək. Sərgilərin açılışı ilə əlaqədar keçirilən mətbuat konfransında bildirilib ki, bu ilki sərgilərdə əsasən Azərbaycanın daxili turizm potensialı nümayiş olunacaq. Sərgidə Bakı və digər 15 şəhərdən 83 otel təmsil olunacaq. Bu dəfəki sərgiyə ilk dəfə olaraq Hindistan, Yunanistan, Çexiya nümayəndələri də qatılacaqlar.